bu cinayət yenidən araşdırılmalıdır. Azərbaycan Xalq Şəfərisi partiyasının sədri Əli Kərimli başa çatan Nərmin Şəməkməkməsindən yazdı. Dilniyək. Proktorun İlkin Süleymanovu 20 il müddətinə azadlıqdan məhrum etmək tələbi. Faciəli şəkildə öldürülmüş 10 yaşlı Nərmin Quliyevanın qanının batırılması cəhdləri ictimai vicdanın etirazının səbəb olub. İlkin Süleymanovun məhkəmə prosesini bir çox azad fikirli jurnalist və bloqçu ictimaiyyətləşdirib Mən şəxsən qələmə və dürüstlüyinə böyük hörmətlə yanaşdığım jurnalist Aytan Məmmədovun yazdığı reportajlar vasitəsilə bu məhkəmə prosesindən xəbər tutmuşam. Mən də digər oxucular da məhkəmə prosesində İlkin Süleymanova qarşı irəli sürülmüş ittihamın sübuta yetirilmədiyinə, istintaq orqanının dəfələrlə yalan və saxtakarlıqda ittiham olunduğuna şahidlik etmişik. Belə bir ağır cinayət nəyə görə obyektiv, hər tərəfli, qərəzsiz araşdırılmayıb Baş bu cinayətin istintaqını İlham Əliyev özü götürmüşdü nəzarətə. Hərçənd ki, İlham Əliyevin şəxsən nəzarətə götürdüyü işlərin ağibəti bir qayda olaraq təəssüf ki, belə azınacaqlı olur. İlkin Süleymanov da müxalifətçi deyildi ki, ona qarşı irəli sürülmüş ittihamı haqnağ, mütləq sona qədər təsdiqləyəsiz. Bir halda ki, ona qarşı irəli sürülmüş ittihamları prokurorluq məhkəmədə sübut edə bilmir, cinayət işini yenidən istintaqa qaytarmaq daha düz olmazmı? Cinayət işi təkrar istintaqa qaytarılsa, məhkəmə prosesində ortaya çıxmış siddiyyətlər, saxtakarlıqlar yenidən araşdırılsa, kimin xəncərinin qaşı düşər, kimin sifarişi icra olunmamışqalar? Bu boyda ölkədə bir neçə nəfər vicdanlı və peşəkar müstəntiq, ekspert, prokuror, hakim tapılmır mı ki, bu 10 yaşlı uşağın başına gətirilmiş dəhşətli cinayət sona qədər ifşa edilsin? Bu qeyri-siyasi işdə hakimiyyətin hansı marağı var ki, obyektiv istintaq və məhkəməni təmin etmir? Yenidə gəlib çıxdıq o məqama ki, ölkədə hüquq ayaqlar altındadırsa, məhkəmə müstəqil deyilsə, hakimiyyət ictimai fikirlə hesablaşmırsa, belə ölkədə təkcə ictimai-siyasi fəalların yox, hər bir sadə azərbaycanlının da mülkiyyəti, azadlığı, hətta həyatı da ciddi təhlükə altındadır. Ona görə də bu ölkədə nərimənlərin qanı batırılmasın, ülkilər əsassız məhkəmə olunmasın deyə azadlıq və ədaləti həmo üçün və hər gün tələb etməliyik